قُلِ اللَّهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. الحمد لله رب العالمين، والعاقبة للمتقين، والندامة على الغافلين، ولا عدوان إلا على الظالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Möhtərəm müsəlmanlar, bugün danışmaq istədiyim mövzu hər birimizin bilmiş olduğu və Peyğəmbər sallallahu aleyhi və səlləmin zikirlərindən, mübarək dualarından və kəlamlarından olan, ləfsi balaca, mənası böyük olan Lə həvlə və lə quvvətə illə billəh kəlamı barəsində olacaqdır. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəlamı cənnət xəzinələrindən bir xəzinə adlandırmışdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəlamı söyləməyi çox-çox səhabələrə hədiyə edərək onlara bunu söyləmələrini tövsiyə etmişdir. Çünki bu kəlimə bütün xeyirlərin açarıdır və çox insanlar da bu xeyirlərdən qafildirlər. Əbi Musa Əl-Əş'ari radiyallahu anhudan gələn hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Ya Abdullah ibn Əl-Qays, ey Abdullah ibn Əl-Qays, sənə cənnət xəzinələrindən bir xəzinə haqda xəbər verimmi? Deyir ki, əlbəttə xəbər ver, ey Allahın Rasulü. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Lə həvlə və lə quvvətə illə billəh. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Bəzi insanlar bu kəliməni doğru, düzgün tələffüz etmir. Bəzi insanlar da bu kəliməni doğru, düzgün yerində istifadə etmirlər. Şeyxülislam İbn Teymiyyə rahiməhullah İstiqamə kitabı 2-ci cild 81-ci səhifəsində deyir ki, həqiqətən lə həvlə və lə quvvətə illə billəh kəlməsi Allahdan yardım diləmək üçün istifadə olunan bir kəlamdır. Amma bəzi insanlar bu kəlamı müsibət anında səbr etmək əvəzinə İşləri Allahu Taala'yə qaytarmaq əvəzinə İnna lillahi və inna ileyhi raciun demək əvəzinə bu kəliməni işlədirlər. Bu isə doğru deyildir. Demək, müsibətlər anında La havla və la quvvətə illə billəh demək doğru deyildir. Yaxşı, bəs La havla və la quvvətə illə billəh harda necə işlənilir? Alimlərdən bəziləri La həvlə və la quvvətə illə billəh kəlməsini 40 yerdə işləndiyini və deyildiyini qeydə almışlar. Bunlardan bəzilərini misal gətirmək olar. Bir iş etmək istədikdə, bir işə başladıqda, bir şey istədikdə, çətinlik, sıxıntı anında Allah-u Teala'yə yalvarıb Allah-u Teala'dan nə isə istədiyin anda, bir iş etdiyin zaman və bir işi qutardığın zaman və həmçinin evlənmək istədiyin zaman və hətta ibadət etmək istədiyin zaman bu kəlməni işlədə bilərik. Amma bu mübarək kəlmənin Cənnət xəzinələrindən olan Lə həvlə və lə quvvətə illə billəh xəzinəsinin mənasına gəlincə Abdullah ibn Məsud radiyallahu anhu belə demişdir. Asiliklərdən, haramlardan uzaq olmaq, itaətlərə yönələrək
salih əməllər işləmək yalnız və yalnız Allahın izni, Allahın gücü, qüdrəti və Allahın yardımı ilə mümkündür. Və həmçinin İbn Rəcəb rahiməhullah bu xəzinənin şərhində bu mübarək kəlmənin mənasını belə demişdir. Qul bir haldan başqa bir hala əgər Allahın yardımı olmasa keçə bilməz, buna onun gücü, qüvvəti də yetməz. Və həmçinin İbn Teymiyyə rahiməhullah Peyğəmbər sallallahu aleyhi və səlləmin Lə həvlə və lə quvvətə illə billəh kəlməsinin cənnət xəzinələrindən bir xəzinə olmasını vəsf edərək deyir ki, bu elə bir toplanmış və elə bir yığılmış mübarək bir xəzinədir ki, onu yığmağa, onu cəm etməyə ehtiyac yoxdur. Çünki o təvəkküldən və işləri Allahu Teala-yə buraxmaqdan ibarətdir. Və həmçinin İbn Teymiyyə rahiməhullah demişdir ki, qul gərək bu kəlməyə bağlansın, bu kəlmə üzərində davamiyyətdə olsun. Çünki bu kəlmə ilə, lə həvlə və lə quvvətə illə billəh kəlməsi ilə ağır olan işlər yüngülləşir, dünya və ahirət sıxıntıları, qorxuları aradan qalxır və yüksək naliyyətlər əldə olunur. Demək, Lə həvlə və lə quvvətə illə billəhin mənası, asiliklərdən uzaq olmaq, yalnız Allahın müvəffəqiyyəti və qorunması ilə olur. Və itaətlərə yönələrək, salih əməllər etmək isə, yalnız Allahu Teala'nın güc, qüdrəti və yardımı ilə olur. İmam Əhməd rahiməhullah müsnədində rəvayət etdiyi Əbu Zər radiyallahu anhudan gələn hədisdə baxın nə deyir? Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdu. Dostum mənə 7 şeyə əmr etdi. Dostum mənə 7 şeyə əmr etdi. Birinci, miskinləri sevməyi və onlara yaxın olmağı əmr etdi. Sonra, özümdən aşağıda olan insanlara baxmağı, onlardan ibrət almağı və özümdən yuxarıda olan təbəqələrə baxmamağı mənə əmr etdi. Və həmçinin, Peyğəmbər sallallahu aleyhi və səlləm, mənə mənlə qohumluq əlaqələrini kəsən qohumlarımla əlaqələrimi gücləndirməyi əmr etdi. Peyğəmbər sallallahu aleyhi və səlləm mənə haqq acı olsa belə onu söyləməmi əmr etdi. Və həmçinin mənə heç kəsdən heç nə istəməməyi əmr etdi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm mənə qınayan insanların qınamaqlarından Allah üçün əsla qorxmamağı əmr etdi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm mənə Lə həvlə və lə quvvətə illə billəh kəlməsini çox söyləməmi əmr etdi. Və dedi ki, həqiqətən bunlar ərşin altında olan xəzinələrdəndir. İmam Nəvavi rahiməhullah Müslimin şərhində 17-ci cild 28-ci 29-cu səhifələrdə deyir ki, alimlər demişlər ki, bu kəlmə, bu mübarək kəlmə, Lə həvlə və lə quvvətə illə billəh kəlməsi təslimiyyət kəlməsidir. İşlərini Allaha həvalə edirsən və bunu etiraf edirsən ki, bütün işləri yoluna qoyan yalnız və yalnız Allahdır və Allahın əmirləri rədd olunmazdır və qul olan kəs heç nəyin sahibi deyildir. Və burada bu hədisdə qeyd olunan xəzinənin mənasına gəldikdə isə bu xəzinə cənnətdə yığılıb qorunan elə bir savabdır ki, o mömin üçün ən dəyərli bir şeydir.
Necə ki, bu dünyada xəzinə sizin ən dəyərli, sahib olduğunuz ən gözəl malınızdır. İbn-i Qayyim Rahiməhullah Şifa-ül Alil kitabində 112. səhifəsində bu mübarək kəlmə haqqında baxın nə demişdir. O vaxt ki, insanların bu dünyadakı əllərindən çıxmasının itirməklərindən və itirmələrindən qorxduqları xəzinələri, ən dəyərli əşyaları, xəzinələri oldu. Buna qarşılıq bu kəlimənin şəni də əzəmətli və dəyərli cənnət xəzinələrindən bir xəzinə oldu. Və bu ərşin altındakı xəzinələrdən olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmə verildi. Və buna görə də bu kəlməni çox söyləyən insan hər bir şeydən salamat qalar və işlərini Allaha həvalə etmiş olar. Şeyxülislam İbn Teymiyyə rahiməhullah deyir ki, Lə həvlə və lə quvvətə illə billəh kəlməsi yardımı gərəkdirir. Yəni, Allah-u Teala'dan yardım istəməkdir bu kəlmənlə. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm müəzzin əzən verdiyi zaman Həyyə aləssaləh, Həyyə aləlfələh kəlmələrini dedikdə müəzzinə icabət edən və onun əzanına cavab verən bizlərə Lə həvlə və lə quvvətə illə billəh deməmizi buyurmuşdur. Amma bu mübarək kəlmənin fəzilətlərinə gəldikdə isə olduqca çoxdur. Vaxtımızın az olduğunu nəzərə alaraq bu fəzilətlərdən bəzilərini nəzərimizə çatdırmağı özümə borc bildim. Birincisi, bu fəzilətlərdən Lə həvlə və lə quvvətə illə billəh kəlməsinin fəzilətlərindən biri bu kəlimə günahlara kəffarədir. Bu haqda İmam Əhməd Müsnədində Abdullah ibn Amr ibn Əs radiyallahu anhumədən rəvayət olunan hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdu. Yer üzərində olan elə bir kişi yoxdur ki, Lə iləhə illallah, vəllahu əkbar, və subhanallah, vəlhamdülilləh, və lə həvlə və lə quvvətə illə billəh desin, onun günahları dənizin köpükləri qədər olsa belə bağışlanmasın. Həmçinin bu mübarək kəlmənin fəzilətlərindən biri də Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəlməni başqa mübarək kəlmələrdən fərqli olaraq Qur'anı oxuya bilməyən biri üçün əvəzləyici, kifayət edici etmişdir. Bu da bu kəlmənin nə qədər mübarək və dəyərli olduğunu bildirir. İmam Əhməd Müsnədində İbn Əbi Avfa radiyallahu anhudan gələn hədistə deyir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gələrək belə dedi, ey Allahın Rasulü, mən Qur'andan heç nə öyrənə bilmirəm. Mənə elə bir şey öyrət ki, o Qur'anı əvəz etsin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, Subhanallah, Elhamdülillah, Və lə iləhə illallah, Vəllahu əkbar, Və lə həvlə və lə quvvətə illə billəhdir. Kişi ayağa duraraq belə deyir, ey Allahın Rasulü, bu Allah üçündür, bəs mənim üçün? Peyğəmbər sallallahu aleyhi və səlləm də ona deyir ki, onda de, Allahım məni bağışla, Allahım mənə rəhm eylə, Allahım məni salamat eylə, Allahım məni hidayət eylə, Allahım məni ruziləndir. Hədis bütün yolları ilə həsəndir. Və həmçinin bu kəlimənin fəzilətlərindən biri də, o qula kifayət edər və onu şeytanın şərindən qorunmasına səbəb olar. Əbu Davudun sünənində Şeyx Əlbəninin səhihləşdirdiyi Ənəs İbni Məlik radiyallahu anhudan gələn hədistə
Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Kim evinden çıktığı zaman Bismillah, tevekkeltu alallah ve la havle ve la kuvvete illa billah derse, ona deyiler ki bu sene bes eder, artık kifayetlendin, hidayetlendin ve korundun. Şeytanlardan her hansısa biri öz dostu olan şeytanla görüştükte ona bu kişi hakta bela değer. Sen kifayetlenen, hidayetlenen ve korunan birine ne edebilersen ah. Ve hemçinin bu mübarek kelmenin faziletlerinden biri de duaların ve ibadetlerin kabul olması için şerttir. Daha doğrusu sebebdir. Buhari sahihinde Ubade İbn-i Samit radıyallahu anhu'dan rivayet ettiği hadiste böyle değildir. Hakikaten Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Kim gece uyanarsa ve la ilahe illallahü vahdehu la şerike leh lehul mulku ve lehul hamdu ve huve ala kulli şeyin kadir. La ilahe elhamdülillah ve subhanallah ve la ilahe illallahü vallahu ekber ve la havle ve la kuvvete illa billah derse, sonra da Allah'ım beni bağışla der ve dua ederse onun duası kabul olar. Eğer durar, destemez alar ve namaz kılarsa onun namazı da kabul olar. Ve hemçinin bu mübarek kelmenin faziletlerinden biri de bu kelmenin cennetin kapılarından bir kapısı olmasıdır. İmam Ahmed rivayet ettiği Kays ibn Sa'd ibn Ubade radıyallahu anhum'dan gelen hadiste atası onu Peygamber sallallahu aleyhi ve selleme hizmet için göndermişti. Deyir ki ben iki rükat namaz kıldıktan sonra Peygamber sallallahu aleyhi ve sellem benim yanıma gelerek ayağıyla mene hafiften tokunarak böyle dedi. Sana cennet kapılarından bir kapı hakta haber verim mi? Dedim elbette haber ver ey Allah'ın Resulü. Dedi ki la havle ve la kuvvete illa billah. Ve sonunda Allah-u Teala'dan isteyirim ki Allah-u Teala her birimizi eşidip faydalanan kullarından etsin. Allah-u Teala bizi özünün sevip razı kalmış olduğu söz ve emellere müvaffak etsin. Allah-u Teala bizi zikirli ve çok özüne şükreden kullarından etsin. Ve Allah-u Teala bizim ömrümüzü özüne ibadet ve itaatte uzatsın. Ve bu kelimeni çok çok söyleyen ve bu kelime üzerinde devamiyette olan kullarından etsin. Vallahu Teala a'la ve a'lem ve sallallahu ala nebiyyina ve sellem. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم